Evimizde işin növbəti mərhələsindəyik. Həm Ağdağ vurulur, həm də eyni zamanda işıq çəkilməsi prosesi gedir. İlk Ağdağ vurulandan sonra üzlük vurulmamış bu cür elektrik xətlər də çəkilir. Daha doğrusu elektrik xətləri çəkilmişdi. İndi el dilində desək, toçkalar da böyle koyulur. Açar yerleri koyulur. Şimdi her ikisi barında məlumat vereceğim. Bu ışık çekmek için haradasa 500 manat 600 manat arasında avadanlıklar almıştı. Nagiller, şit, açarlar falan. Ümumilikdə təxminən 500-600 manat arası. Usta da hər nöqtəni, burada bax 2 nöqtə var, hər nöqtəni 5 manatdan çəkir. Bu evdə də təxminən 70 nöqtə var. Ona görə də 350 manat ondan əlavə də orada şitin digər avadanlıqların quraşdırılması da əlavə eləyəndə hardasa o da hardasa 500-600 manat arası edir. Ümumilikdə evə elektrik çəkilməsi üçün 1000-1200 manat arası xərc çəkib qardaşım. İş yekunlaşmaq üzrədir. İndi bunlar ilə ən əsas sonuncu mərhələdə bunlardan sonra yəni külçatırların alınması olardı. Onlar biraz avadanlar, yəni yüzdə olan alanına baxadı. Lazerlə tənzimlənib yəni düz olsun deyə bir xətt, altdakı xətt çəkilmişdi birinci su orvindən, su təmizləyir, o yüreğindən olmadı ustanın, lazer getirip onu orvin koydu. Bir toçkanı rayonda, Xaçmazda usta 5 manatdan eləyib. Bunlar da xüsusi qutulardır, yəni keyfiyyətli qutulardır, usta özü gelip seçib alır. Ondan əlavə hazırda yəni elektrik barədə bu qədər. Hazırda suvaq işi də yekunlaşmaq üzrədir. Bax, bura artıq üzlük də ilk mərhələsi vurulur. Ev ümumilikdə təxminən 300 kvadratdan biraz çoxdur. 300 kvadratdan biraz çoxdur. Bura 210 kisə ağdaq işlətdik. Onu da almışdıq. 210 kisə yerindən, yəni Ağdağ firma özünə zəng eləyib gətirdilər 5 manatdan bizim üçün. 210 dənəsi 5 manatdan. Ondan əlavə üzlük də alındı. Neçə dənə alıb Kamil üzlüyü? Üzlüyü 15 dənə. 15 dənə qiymət neçə idi? 10 7 manat, 8, 7 manat, 8 manat arası. Ümumilikdə 1050 manat, bu da 100 manat. 1150 manatlıq Ağdağ, astar və üzlük üçün pul xərclənib. Bax, budur. Bunlar üzlüydü, indi istifadə olunur. Usta suvağı
Burada adi sual vurulup kvadratın 4 manata vurur. Hamısı içinde daxil. Üzlük, astar, üzlük, hamarlanması filan. Onu da təxmini hesablasaq. Belə deyik, 1200 manat. 1000. Oxşum Ağdağı alınması, vurulması 300 kvadrat üçün hardasa 2500 manata yaxın xərc çıxıb. 2500 manata yaxın. İşığa bayaq hesabladıq. 1200 manat. Qulağı isə 2500. İkisi bir yerdə 3700 manat. İndi çöldən də çıxıb çəkəcəm ev formasını. Görəcəksiniz. Üzlüklərimiz, bu da Ağda astar. Evimiz də bax bu formadadır. 2 mərtəbəli, amma birinci mərtəbə yaşayış üçün nəzərdə tutulmayıb, qarajdır. Ambar kimi istifadə olunacaq, yaşayış ikinci mərtəbədə olacaq. Belə, əvvəlki çəkişlərdə məlumat vermişdim otaqlar barədə. Qardaşımın evidir. İnşallah tezliklə köçüb yaşayar. Artıq son işlər göründü. İşıq, suvaq oldu. İşıq sistemi quruldu. Qalıb polu patoloku. Yəni döşəmə, tavan. Azərbaycanca deyir. Mənə irad bildirirlər. Bəzən rus sözlərindən istifadə edirəm. Ondan sonra da istilik sistemi kombi çəkiləcək filan. Yəni iş çoxdur. Yekunlaşandan sonra köçmək olar.